Ali fesahat, Ali belagat, Ali keramet mevla. Cavanlar, siz için bu hadisi nâil eləyəm. Yaxçı təhvil alın. Görün, əgər başınızda hava imam zaman olsa, imam zaman əlin qoyar başınıza. Vəxti bir baş, bir kasayı sər, ha? Eşk imam zamanla dolu ola, sahibi özüdür də. Gərək özü öz zərflərini saxlaya, əlin qoyar saxlar. Qoymaz orada zayi ola o məğzilər, o fikirlər, o vücud. Bara imamdan sualladım, bura haradır imam, buyurdu bura qəbristan. Qəbristana gəlmişik, fırranlı abdən gəldik, qəbristanın qapısı var idi. Qapısında imam atdan düşdü yerə varid oldu qəbristan. Gördüm, iki dənə kişi qəbr qazıq. Bir dənə cənazə sərlibdi, kəfənə büçülüb, ata başı istə o əyləşib, anası da o quşədə ağlayıq. Ha, imam yeridi qabağa, yeridi qabağa, çatdı bu cənaziyə, çatandan sonra əl atdı bu cənazəni tutdu, sıxdı sinəsində, buyurdu, həni ən əkəl cənnə, beş sənə quvara olsun. Sıxdı sinəsində, buyurdu, beş sənə quvara olsun, nə məqama çatıbsan. O, atası durdu ayağa, qaçdı mənə tərəf bulandı, qaçdı mənə tərəf, dedi, bu ağa kimdir mənim? Oğlumla ki, dünyadan gidib bu rəftar eləyik, dedim, Saminin höcəcdi. İmam-ı zəmanındır, imam-ı zəmanın, imam-ı risad. Buraya çatanda bir yüzünü çördüm ama dedi, ağa Allah hamd olsun senin məhəbbətindən gecəsi yox idi. Öldürmədi mənim bu oğlumu məgər sənin məhəbbətin. Xoş bir hal insan ki şəhidi məhəbbət ola, məhəbbət-i vilayət. Özü də heç həmişə cibhədə olarsan, hər nöqtədə şəhidi vilayət olasan, burada insan suud eləyir. Vilayətdə qərq olasan, ağa, and olsun Allaha, imkanı yox idi gələsənə tapa. Hey, gecə ağlaydı, günüz ağlaydı sənin məhəbbətindən. İmam buyurdu, mən dostlarımı tanıyam, o da mən də gəlmişəm, qəbrə qoyam bu cavarı. Namaz qılam.